Hər kəsə salam. Bu gün mən sizlerle özbək mətbəxinə aid olan özbək plovu hazırlayacağam. İndi isə keçək hazırlama qaydasına. Yarım kiloqram uzun düyü götürmüşəm. Qeyd etdim ki, bu düyünü özbəklər yumru düyü ilə edirlər, lakin mən xoşlamadığım üçün uzun düyüdən istifadə etdim. Yaxşı-yaxşı yuyuram, nişastası gedənə qədər. Süzürəm, sonra yarım saat suda saxlayıram, soyuq suda. 4 ədəd soğan götürürəm, uzun-uzun, nazik formada doğrayıram. Yarım kiloqram kökü e, parçalara ayırıb, sonra uzun-uzun nazik formada doğrayıram. Qazanımızı qazın üzərinə yerləşdirib 50 qram duru yağ, 60 qram kərə yağından istifadə etdim. Əgər quyruq yağınız varsa, kərə yağının əvəzinə quyruq yağı da istifadə edə bilərsiniz. Onda daha dadlı olur. Yağ yaxşı dağ olduqdan sonra soğanları əlavə edirəm qazana. Soğanlar rəngini dəyişib, bir az qızardıqdan sonra yarım kiloqram dana ətini nazik-nazik doğrayırıq ki, yaxşı bişsin. Əlavə edirik soğanın üzərinə. Əti də yaxşı-yaxşı qovururuq, qızarır. ət və soğan birlikdə qızardıqdan sonra isə üzərinə uzun-uzun nazik doğradığım yarım kiloqram kökü əlavə edirəm. Kök əlavə etdikdən sonra üzərinə duzu əlavə edirik. Qeyd etdim ki, duz zövqə görə olduğu üçün mən ə, tam dəqiqliyi ilə deyə bilməyəcəyəm. Mən təxminən 1 xörək qaşığından bir az artıq Duz əlavə etdim. Tuzu da əlavə edirik. Sonra köklərin biraz ölməyini gözləyirik. Köklə də biraz öldükdən sonra 1 çay qaşığı sarı kök əlavə edirəm. Yarım çay qaşığı isə qara istiotdan istifadə edirəm. Hər üçü artıq qızarıbdır. İndi tənikdən üzerini örtəcək dərəcədə isti su əlavə edirik. Tam üzərini örtdükdən sonra qazanın qapağını bağlayırıq və 30-35 dəqiqə vamodda bişiririk. Artıq 35 dəqiqə keçdi. İndi baxıram, əgər ət bişibdirsə, düyünü əlavə edirəm. Yenə qeyd edirəm, yarım saat düyünü soyuq suda saxlamışdım. Onu çox yuyuruq ki, nişastası getsin, sonra qoyuruq yarım saat soyuq suda qalır və əlavə edirik suyun üzərinə. Üzərinə də Bir barmaq keçəcək dərəcədə su əlavə edə bilərsiniz. Əgər qazanda su azdırsa, çaynikdən su əlavə edirib bir barmaq keçəcək dərəcədə su əlavə edirik. Və 15-20 dəqiqə suyun a, suyunun çəkilməyini gözləririk. Qeyd etdim ki, qazanın qapağı açıq şəkildə qalır, suyu quruyur. Suyu qurduqdan sonra bu şəkildə ortaya doğru düyülləri yığıram. Və taxta qaşığın arxası hissəsi ilə bu cür dəliklər açıram ki, yaxşı hava keçsin və mərkəzə doğru bir baş sarımsağı əlavə edirəm. Qaşıq vasitəsi ilə bu cür düyülləri orta hissəyə e, toplayırıq, üzərinə isə qab keçirdirəm və qazanın qapağını bağlayıb 15-20 dəqiqə dəmləməyə qoyuram. Artıq 15-20 dəqiqə keçdi. Aşım hazırdır, qarışdırıb servis edəcəyəm. Qeyd etdim ki, çox dadlı, ləzzətli, ətri evə yayılır. Uşaqların həm də böyüklərin çox sevimli bir yeməyidir. Mən çox bəyənirəm bu yeməyi. Hazırlayacaq olan hər kəsə nuş olsun. Əgər kanalımı bəyənsəniz, abunə olmağı, like etməyi unutmayın. Sağ olun.